Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə Reykyavikdə Azərbaycanın ərazi bütövlüyünü tanıdığını təsdiq etdi. Belə olan təqdirdə İravana Bakı ilə yaxın həftələrdə sülh müqaviləsi və yaxud da iki ölkə arasında münasibətlərin normallaşmasına dair çərçivə sazişini imzalamağa görəsən nə mane olur? Əgər mayın 19-da Azərbaycan, Ermənistan və Rusiya xarici işlər nazirləri arasında keçiriləcək görüşdən sonra İravan sülh təşəbbüsünə dəstək versə, bu irəliyə doğru atılan addım olacaq. Əks təqdirdə yenə ikili oyunlar, yenə vaxtın uzadılması. Prezident İlham Əliyev də Ermənistana və onun havadarlarına 2023-cü ilin sonuncu tarix olduğunu bildirib. Belə bir vəziyyətdə, yəni Rusiyada keçiriləcək görüş ərəfəsində Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində məskunlaşan Rus sülh məramlılarının müşayiəti ilə erməni separatçı terrorçularının növbəti dəfə silah daşıması cavab gərəkdirən suallar doğurur. Bu dəfə söhbət Ermənistandan silah gətirilməsindən yox, separatçı terrorçuların daxilində dırnaqarası postlar arası sursat və şəxsi heyət daşınmasından gedir. Lakin postu qurulduqdan sonra dövlət sərhədimizdən silah keçirilməsi mümkün deyil. Əlbəttə ki, bu çox gülünc hadisədir ona görə ki, birincisi qanunsuz olaraq niyə bunu edirlər? Deməli, onlar yeni cəza almaq istəyirlər Azərbaycan ordusu tərəfindən. İkincisi isə həmin silahlarla güclü, çox yaxşı, professional şəkildə təchiz edilmiş Azərbaycan ordusuna qarşı nə edə bilərlər? Amma görünən odur ki, onlar müxtəlif ölkələrdəki bəzi strukturlar tərəfindən qidalanırlar və bunun da nəticəsində düşünürlər ki, Qarabağın dağlıq səsində status quo daha bir neçə on illik gələcək nəsillərə qalacaqdır. Amma cənab prezident öz hakimiyyəti dövründə bu məsələni artıq həll edib və bundan sonra da digər çağırışları həll edəcəkdir və nəticə itibarilə biz əlbəttə ki, bölgədə sülhün dayanıqlığını görməliyik. Politolog Zaur Məmmədov deyir ki, son hadisələr dünya ictimaiyyətinin Azərbaycanın haqlı mövqeyini dəstəklədiyini göstərir. Çünki Laçın rayonu ərazisinə, Azərbaycanla Ermənistan sərhəddinə keçid məntəqəsi quraşdırmağımız demək olar ki, bütün aktorlar tərəfindən normal qarşılanıb. Hətta Ermənistanın baş naziri Nikol Paşinyanın Brüsseldə Azərbaycanın 86,6 min kvadrat kilometr ərazisini və sərhədlərini tanıması da bu məsələyə legitim yanaşdığını göstərir. İndi bundan sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin ola bilsin ki, Lavrovun iştirakı ilə Moskvada bu həftə görüşləri gözlənilir və biz bilirik ki, Rusiya qərbdə başlayan son görüşləri qıcıqla qarşılayır və düşünür ki, bütün bu proseslər hadisələrin dirijorluğunu Rusiyanın əlindən ala bilər. Bundan sonra Kişinyovda Azərbaycan, Ermənistan, Avropa İttifaqı, Almanya və Fransa liderlərinin 5 tərəfli görüşünün keçirilməsi planlaşdırılır. Bu görüşün əhəmiyyəti ona görə vacibdir ki, Avropa İttifaqı təmaslarında Mişelin iştirakı ilə son Brüssel görüşünün keçirilməsi məlumdur ki, uğurlu alındı və bu uğuru artıq daha da yekunlaşdırmaq istiqamətində işlər aparmaq lazımdır. Kişinyovda qeyri-rəsmi formatda keçirilməsi planlaşdırılan 5 tərəfli görüşdən rəsmi Bakının gözləntiləri o qədər də böyük deyil. Tərəflərdən biri olan Almanya neytral mövqe sərgiləyəcək. Fransanın yanaşması isə bizə məlumdur. Elə Paris ilə İravan arasında son gizli silah sazişi bu ölkənin niyyətindən xəbər verir. Fransa Türkiyənin regionda artan gücündən narahatdır. Bu səbəbdən də Azərbaycanla Ermənistan arasında yekun sülh sazişinin imzalanmaması üçün əlindən gələni edir. Zaur Məmmədov deyir ki, belə olacağı təqdirdə bu, Fransanın açıq şəkildə Azərbaycana qarşı müharibə elan etməsi deməkdir. Amma hər bir halda Azərbaycan prezidenti digər Macron ilə görüşlərdə olduğu kimi, bu dəfəki görüşdə də Fransaya başa salacaq ki, bölgədəki proseslər nədən ibarətdir və Azərbaycanın əsas məqsədi, əsas maraqları nədən ibarətdir. Hal-hazırda biz artıq sərhəd keçid məntəqəsinin qoyulmasından sonra separatçı ünsurların bölgəni tərk etməsini və bölgənin ilkin mərhələdə qondarma özünü müdafiə qoşunlarının tərki silah edilməsini, çünki onlar əslində terrorçudurlar və qeyri-qanuni Azərbaycan ərazisində fəaliyyətdədirlər,
tələb edirik və bununla bağlı mən əminəm ki, Rusiya tərəfi də məlumatlıdır. Zaur Məmmədov deyir ki, istər Azərbaycanın Qarabağ ərazisində, istərsə də Ermənistanda yaşayan ermənilər artıq reallıqla barışıblar. Onların Paşinyanın Azərbaycanın 86,6 min kvadrat kilometr ərazisini tanımasını bəyan etməsi fövqündə susması, bununla bağlı heç bir mitingin keçirilməməsi, hətta müxalifətin reaksiyasızlığı bizim belə qənaətə gəlməyimizə əsas verir.